Salam, hər vaxtınız xeyir, dəyərli Real Əmlak izləyiciləri, həftənin daha bir gözəl günündən mən Türkan xanım sizləri salamlayıram. Yenə çox gözəl, möhtəşəm bir proyektdə, həmçinin təmirə malik olan bir mənzildəyik biz. İlk öncə mənzilimizin ünvanını isə tam olaraq qeyd edim. Nəsimi Polis İdarəsinin arxa hissəsinə düşən Continental MTK-da tam olaraq 17 mərtəbəli binanın 14-cü mərtəbəsində qanuni 4 otaqdan ibarət olan 160 kvadrat ölçüsü olan daxili bir mənzildəyik, təmirli bir mənzildəyik. Həqiqətən içəri ilk girişdə ürəyim aşırı, yəni nə deyim, ışığı olsun, genişliyi olsun, rahatlığı olsun, hiss olunur. Həqiqətən daha bir dörd dörtlük bir mənzilimizdəyik. Sizi çox gözətmək istəmirəm və keçid etdikcə yavaş-yavaş sizlərə məlumat verim. Digər otaqlarımıza da keçir, baxaq yavaş-yavaş, bu qədər. Gördüyünüz kimi içəridə giriş hissədə, xol hissəmizdə tam mərmərlə döşənilib. Hər yer tam istifonla təchiz olunub, mətbəx hissə olsun, sanitar qovşalar olsun. Ümumi olaraq bu mənzilimizdə 3 sanitar qovşaq mövcuddur. Nə az, nə çox, tam 3 sanitar qovşaq. Sizi çox gözlətməyim, yavaş-yavaş keçid edib hamısına bir-bir baxaq. Buradan başlayaq elə. Və dəyərli izləyicilərim, ilk öncə ümumi sanitar qovşağını sizə göstərim, isə fragment olaraq baxaq. Və burada qapının içəridə sağ tərəfdə balaca bir yer ümumi çamaşırxana kimi istifadə edə bilərsiniz. Çünki tam sistem hazır olaraq quraşdırılıb, yəni hazır vəziyyətdədir. Sözünüz rahatlıqla quraşdıra bilərsiniz. Və buradan tam qarşıda gəlin. Bir otağımız və bu otağımızın içərisində sanitar qovşağı, yəni bir dənə sanitar qovşağımız mövcuddur. Yataq otağının içərisində və əlavə olaraq iki sanitar qovşaq ayrıdır. Bu otağımıza da baxaq, gördüyünüz kimi çırpıqların keyfiyyəti, yəni qiymətdən qaçınılmıyor bu mənzildə həqiqətən. Çox möhtəşəm, dörd dörtlük bir şəkildə təmir olunub, həmçinin sanitar qovşaqlar da eyni vəziyyətdə. Və dəyərli izləyicilərim, gördüyünüz kimi qapıların keyfiyyətində gözəldən qaçırmaq olmaz. Həqiqətən çox qəşəng, çox gözəl, zövq ilə təmir ediblər. Pərdələrin seçimi olsun, çox ideal bir vəziyyətdədir, çilçıraqlar olsun. Həmçinin nəzər yetirin, baxın, döşəmədən tavan hissəyə olan ölçü həqiqətən yaxşı, ideal bir vəziyyətdədir. Məsələn, elə məzlər olur ki, ölçü biraz aşağı olur, yığcam olur, ya uzun olur otağın hissəsi. Amma burada elə deyil, həm döşəmədən tavan hissəyə, həm də en hissədən çox qəşəng, ideal bir vəziyyətdədir. Həqiqətən çox gözəl proyekt olunub. Və bu bizim ikinci yataq otağımız idi. İndi isə keçir edək, biləcəyəlim. Üçüncü yataq otağını da sizlərə göstərim. Gəlin, baxaq. Gördüyünüz kimi, mor rəngin ahəngli deyib susuram. Həqiqətən çılçıraqlara belə yansıyıb o rəng. Çox qəşəng seçim ediblər. İdeal şəkildə təmir ediblər həqiqətən mənzili. Digər otaqlar olduğu kimi buranın da özünə məxsus, özünə aktuallığına məxsus genişliyi var. Həqiqətən çox qəşəngdir. İndi isə keçid etək qonaq otağımıza. Gəlin. Gördüyünüz kimi qonaq otağımızda çox geniş, fərah, insanı rahatladır yəni qonaq otağı. Məsələn, bəzilər orqir tündlüydü, nə bilim, divar kağızlarının seçiminə yanlışıq, amma burada hər şey həqiqətən dörd-dördlük bir şəkildədir. Divar kağızlarının rəngi nahəngli olsun, döşəmə olsun, çılçıraqlar olsun, çox qəşəng bir-birindən uyğunlaşır. Belə, indi isə keçid edək bu gözəl, möhtəşəm mənzilimizin mətbəx hissəsini. Super də yəni, nə deyim? Nə deyim yəni, mənə həmçə deyilər, Türkiyə xanım, çox deməyin, möhtəşəm deməyin, deməsəm olmaz, deməliyəm. Çünki mənim getdiyim, Real Əmlakın getdiyi bütün mənzillər həqiqətən dörd-dördlük mənzillər olur, möhtəşəm olur. Yəni, hamısını izləyin, baxın, ətraflıca. Gördüyünüz kimi, çox qəşəngdir, yəni çox superdir həqiqətən. Lüks təmirdir bu evdə bir sözlə. Gördüyünüz kimi, mətbəx hissələndə çox qəşəng, çölə, baxan, qapalı bir eyvah mövcuddur. Gördüyünüz kimi, orada bütün sistem tam təchiz olunub. Hazır vəziyyətdədir. Və dəyərli izləyicilərimiz, əvvəldə qeyd etdiyim kimi mənzilimizdə 3 sanitar qovşağı mövcuddur. Onlardan birisi də, üçüncüsü də budur. Burada qəşəng baxaq ətraflı. Və dəyərli izləyicilərimiz, bugünkü təqdimatımızın da yavaş-yavaş sonuna gəldik. Mən Türkan xanım, çox sevinirəm, çox minnətdarım ki, sizin kimi izləyicilərim var mənim. Bütün videolarımızın hamısını qəşəng izləyin. Bizə dəstək olun, aşağıda göstərilən nömrələrlə bizlə əlaqə saxlaya bilərsiniz. Bütün sosial şəbəkələrdə, Instagram, Facebook, TikTok, hər yerdə bizi rahatlıqla izləyə bilərsiniz. Və biz dayanmırıq, davam edirik. Bu hələ bizim günümüzün ilk çəkilişi idi. Sondakı çəkilişlərdə sizlərlə görüşmək ümidi ilə. Sizlərlə sağollaşıram. Hələlik.